Salam, hər vaxtınız xeyir olsun inşallah dəyərli YouTube izləyicilərimiz. Bugün sizə Sabunçu rayonu Maşdağa qəsəbəsində 128 nömrəli orta məktəbin çox yaxın məsafəliyində, əsas yola da yaxın, İki çox torpağın içində, yerdən də 5 daş kürsüdə tikilmiş belə bir gözəl həyat evimizi təqdim etmək istəyirəm. Evimiz 3 otaqdan ibarətdir. Ümumi sahəsi isə 100 kvadrat metrdir. Qazı, su işığı daimidir. Evdə hər bir şərait var. Evin sol tərəfindən arxasına keçməyə yer saxlanılıb. Hər tərəfi yaşayış yeridir. Sənədimiz sərəncamdır. Kupçaya gedən sənəddir. Evin qiyməti isə 60.000 manata satışa çıxır. Real alıcıya da qiymətli indirim ev sahibi tərəfindən olunacaq. Daxil olaq evin içərisi ilə də sizi tanış edim. Evin altı beton, üstü isə kəmərdir. Dörd tərəfdən də qoşadaşla tikilib, kombi sistemi çəkilib. Bu evin mətbəxi, pəncərələri şəbəkə pəncərədir və panorama stilindədir. Polları isə laminatdır. Evdə yaşayış olmuyor. Əsas yola, orta məktəbə və marketə çox yaxındır. Bu isə evin qonaq otağıdır. Qiymətin bir daha qeyd edirəm, 60.000 manat. Real alıcıya da indirim. Ev sahibi tərəfindən olunacaq. Bu da evin yataq otağı. Gördüyünüz kimi hər bir otağın geniş pəncərəsi var. Evimiz çox işıqlı və havalı evdir. Bu da sonuncu yataq otağı. Evlə bağlı sualınız olarsa zəng edərək məlumat ala bilərsiniz. Videomuzu sona qədər izlədiyiniz üçün çox təşəkkür edirəm. Göz haqqınızı halal edin.